Bakı şəhəri Suraxanı rayonu Hövsan qəsəbəsində yerləşən 76 saylı orta məktəbin şagirdi İdris Əli Azərbaycan Respublikasının Elm və Təhsil naziri Emin Əmirullayevə açıq məktub ünvanlayıb. Sözü gedən məktub sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Açıq məktubda deyilir: Hörmətli nazir, mən 76 saylı orta məktəbin şagirdiyəm. Lakin minlərlə şagirdin qəlbində yığılan səsi bu məktub vasitəsilə sizə çatdırmaq istəyirəm. Artıq susmaq istəmirik. Biz dərsə qorxu ilə gedirik. Çünki bizə hər gün ağır ev tapşırıqları, böyük summativ qiymətləndirmə, kiçik summativ qiymətləndirmə imtahanları, səbəbsiz 2 qiymətləri, gündəlikdəki təzyiqlər və daim artan stres yüklənir. Bu təhsil deyil, bu uşaqlığın və gələcəyin zəhərlənməsidir. Ulu öndər Heydər Əliyev təhsil millətin gələcəyidir demişdi. Əgər biz bu millətin gələcəyi isə niyə bu qədər yük altında əzilik? Niyə bizi anlayan yoxdur? Niyə bu qədər şagird gecələr ağlayaraq dərs edir? Səhər isə yenə də hazır deyilsən cavabını alır. Cənab nazir, biz öyrənmək istəyirik, amma sevərək, məcbur qaydada yox. Əgər təhsil bu cür davam edərsə, yalnız dərslərdən deyil, gələcəkdən də uzaqlaşacaq. Zəhmət olmasa bu sözləri bir uşaq məktubu kimi yox, gələcəyin fəryadı kimi qəbul edin. Təhsili dəyişdirmək gələcəyi dəyişdirməkdir. Biz isə dəyişiklik istəyirik və bu söz artıq susmayacaq. Hörmətlə İdris Əli. Rəna Rövşən qızı, BTV.